Ötən gün Azərbaycan məktəblərində 2021-2022-ci dərs ilinin son zəngi çalınıb. Bakının 234 nömrəli tam orta məktəbində keçirilən son zəng tədbirində təhsil naziri Emin Əmrullayev də iştirak edib. Hər ilin 14 iyun tarixində keçirilən ənənəvi tədbir gününə rəng qatan başqa maraqlı hadisə də yaşanıb. Belə ki, Beyləqan rayonu Qaradağlı kənd məktəbinin şagirdləri 50 il sonra parta arxasına keçiblər. Sürüm müəlliməsi, uşaqlardan qalan var, gəlin. Uşaqlardan İlham gəlibdir, bizdə Rəhman gəlib, o da yəqin ki, həmişə kimi gecikir. Rəhmanın köşəsində daimi gecikir. Gəl, gəl, gəl. Bizim dersimiz zəhmət. Bu dərsi mənimsəmək üçün uşaqlar diqqətlə qulaq asmalıdır. Və bilirsiniz ki, zəhmət əşyanın Necəliyini, hərəkətliyini, mən daxilə bildirir ki, bu günləri biz yığışdırımız həmin bu sinif vaxt ilə 72-ci ilə qədər oxuyuqları dəstəmələr məzunlar. İndi bu sinifin biz 50 illik yübləyini qeyd edirik. Özdə Malik Məlim də bu sinifdə oxuyub. Bu sinifdə təşkilatçının hamısının bunun üzərindədir. Bir günü qeyd edirik. Onu da sən çatdırım ki, bu sinifdə mənim gəlim təhlis etdiyim sinifdən 4 nəfər ali təhsili olublar. 4 nəfər ali təhsil alınlar. Həmin təhsil də indi mənim. Burada ixtisas təhsil də var, yaxşı mütəxəssislər var. Bunun hamısı şərtdir. İndi biz çox fərq edirik ki, bu sinifin yübliyini keçirdik. Bunu da təşkilatçısı Malik Məlimdir. Allah o bu sinifdə oluyor, bu sinifdə dərs alıb bildim, biz bunu keçiririk. Çox alqışlayırıq bu sinifi və həmin tədbirdə indi keçirməyi biz özümüzdə qoşuruq.